Xəzər rayon çağırışçılarının hərbi xidmətə yola salınma mərasimi keçirilib. Çağırışçılarla söhbət edən dövlət rəsmiləri və hərbiçilər onlara öz tövsiyələrini verib, şərəfli Azərbaycan əskəri adını həmişə uca tutmağı arzulayıblar. Hərbi xidmətə yola salınma mərasiminə həsr olunan tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başladı. Daha sonra çağırışçılara vətənpərvərlik ruhunun möhkəmləndirilməsi istiqamətində söhbət açıldı. Bildirildi ki, ölkəmizin təhlükəsizliyi və müdafiəsinin təmin olunmasında Azərbaycan ordusunun müstəsna rolu var. Buna görədir ki, bu gün Azərbaycan ordusu öz əzmkarlığı, gücü və qüdrəti ilə ön sıralardadır. Vətənin mən qorumayı, sən qorumayım, o birisi qorumasın, yəni kim qorusun? Yəni mənim də inşallah yəni fikrim var ki, əsgərliyim qutarandan sonra əsgərliyə qalım, yəni orada xidmət eləyim, əlavə müddətdə artıq xidmət eləyən əsgər kimi qalım, orada əsgərliyimi davam elətdirim. Vətənimi, torpağımı qorumağa gedirəm, uşaq olmuş torpaqlarımızı azad eləmək üçün uğrunda gedirəm. İnşallah hamısını azad eləyəcəyik bizim də. Daha sonra hərbi marşın sədaları altında üç rəngli şanlı bayrağımız gətirildi. Hərbi xidmətə yola düşən gənclər bayrağımızı öpüb ona öz sevgilərini ifadə etdilər. Tədbir konsert proqramı ilə davam etdi. Sonda çağırışçılar musiqi sədaları altında ruh yüksəliyi ilə ordu sıralarına yola düşdülər. Elvin Güloğlanoğlu, Rüfət Əliyev, Lider TV.